Zəhirli kəndindən, Şəki kəndindən gələn suvarma kanalı daşmış. Kanal suyu götürə bilmədiyi üçün yollardan asılan deməli məhlələrə tökülmüşdür. Küçələrlə məhlələrə tökülmüşdür. Evlərə çoxlu ziyan dəymişdir. Üzüm bağlarına ziyan dəymişdir. Tövlələrə ziyan dəymişdir. Bu günləri qaz idarəsinin işçiləri təcili olaraq qaza yerinə gələrək həmin o hadisəni, qazanı aradan qaldırmaq üçün əllərindən gələni edirlər. Oradan çıxan su doldu, pəyənə tavda bir ton taxılım var, taxılım da orada batdı. Yəni məhlən zadı demirəm, o əşin yerlər hamısı batdı, əhmişdim o heç. Kənd ərazisində 150-yə yaxın evə evin həyətini su basıbdı, zirzəmilərə su daxil olub. Bir neçə evdə taxıla, yığılmış taxıla ciddi ziyanlıq dəyibdi, üzüm bağlarına ziyanlıq dəyibdi. Belə baş verən hadisə barəsində müvafiq orqanlara məlumat verilib. Dəymiş ziyanla bağlı araşdırma aparılır.